müalicə, yəni tək dərman müalicəsi apardıqda ağır infeksiyalar, cinsi infeksiyalar hansılardır? Xlamidioz, mikoplazmanın 2 növü və ureoplazma 2 növü. Bu 5 dənə infeksiya, bunlar ağır cinsi infeksiyalar sayılır. Və bunların müalicəsi çox çətin olur. Nəyə görə? Bunlar hüceyrədə nüvə daxili parazitlərdir. Yəni bunlara dərman çıxartmaq çox çətindir, dərman çatdırmaq. Bunlar ancaq hüceyrə dağılan vaxtı qırağa çıxır ki, biz onda onu öldürə bilirik. Qalan vaxtı bu mikrobları öldürmək olmur. Ona görə bəzi insanlar deyir ki, hə, gedərəm, 5 gün dərman içərəm, keçər, filan həkim bir dərman tabletka dedi. Təbii ki, söhbət mütəxəssis olmayan həkimlərdən gedir. Bu həkimlər belə deyək də, xəstələrdən bir o qədər də fərqli fikirləşmir. Fikirləşirlər ki, bir həftə dərman içər, hər şey düzələr. Amma əslində hər şey düzəlmir. Xəstəlik keçir gizli vəziyyətə. Əlamətlər itir, pasiyent fikirləşir ki, artıq o sağalıb. İndi həkim tələb eləsə, bəzən tələb eləyir, bəzən tələb eləmir ki, bəs yoxlamaq lazımdır. Əksər hallarda mən inanıram, həkimlər tələb eləyirlər. Pasiyentlər çox vaxt bunu yoxlamır. Görür ki, vəziyyət yaxşıdır, yəni milli mentalitetimizdə belə bir xüsusiyyət var. Vəziyyət yaxşıdırsa, artıq həkimin dediklərinə heç kim qulaq asmır. Yəni belə deyək də. Və hər kəs gedir öz işinə. Bir də xəstə ayılır ki, cinsi zəiflik var, bəs ailə qurub uşaq olunmur, nə məsələdir, niyə belə olub? Araşdıranda məlum olub ki, 3 il bundan qabaq mən nəsə mikrob müalicə edirdim, həkim məni çağırdı, dönə-dönə ki, ay qardaş, gəl bir axırda yoxlan görək, nə çıxıb, nə olub, necədir vəziyyət? Mən də getmədim, çünki vəziyyət yaxşı idi və bu da bunun nəticəsi. Yəni, subyektiv əlamətlərə, yəni hissiyatlara aldanmayın. Ola bilər siz nəsə bir tabletka içəsiz, ondan sonra özünüzü yaxşı hiss eləyəsiniz. Bu demək deyil ki, mikrob sağalıbdır. Yəni o içəridə qalır və insana lazım olan ziyanlarını vurur. Ziyanlar nədən ibarətdir? Sidik cinsiyyət sisteminin seyirli qişası, yəni içərini də belə loru dildə danışsaq, yeyib dağıdır, toxumu yeyib dağıdır. Və xayalarda iltihab yaradır, prostata iltihab yaradır. Onda nə baş verir? Həmən onların işi bərpa olur. Yəni, insan bədəni çox mükəmməl quruluşa malikdir. Burada hər bir orqanın stabil işi var. Kənardan onu pozmasan, qurdalamasan, o özü qaydasınca işləyəcək. Kənardan bu işə maneçilik olanda